Hörmətli izləyicilər, Rusiya və Avropa Birliyi arasında rəqabət intensiv xarakterə almağa başlayıb. Hər iki tərəf Cənubi Qafqaz regionunda nüfuz savaşına girişib. Həm Rusiya, həm də Avropa Birliyi bu regiona nəzarət uğrunda barışmaz mübarizə aparır və bu iki rəqibin eyni vaxtda Cənubi Qafqazda geosiyasi oyunçu rolunda çıxış etməsi demək olar ki, mümkün deyil. Onu da qeyd edeyim ki, Avropa Birliyi regiona Azərbaycan-Ermənistan sülh sazişinin hazırlanması prosesi üzərindən girməyə çalışır. Bu proses Rusiya üçün də böyük əhəmiyyət daşıyır və üstəlik Kremlin əsas regional istinad faktoru sayılır. Və Avropa Birliyi məs bu dayaq faktorunu Rusiyanın əlindən almağa cəhd göstərir. Sonuncu Brüssel görüşündən sonra Kremlin bu prosesin Rusiyanın Cənubi Qafqazdan çıxarılması ilə nəticələnə biləcəyini artıq qətiləşdirmiş kimi görünür. Ona görə də həmin görüşdən sonra Rusiya bölgədə öz vasitəçilik missiyasını qorumaq niyyətini daha fəal şəkildə mərhələyə keçirməyə çalışır. Xüsusilə də Kremlin hazırda Rusiyanın bütün diqqətini Ukrayna savaşına yönəltməsindən Avropa Birliyinin Cənubi Qafqaza yerləşmək üçün istifadələdiyini nəzərə alır. Təbii ki, bu baxımdan Rusiyanın siyasi rəhbərliyinin son vaxtlar həm Azərbaycan, həm də Ermənistanla intensiv təmas vəziyyətində olması qətiyyən təəccüblü deyil. Rusiya prezidenti Vladimir Putin son Brüssel görüşünün ardından Ermənistan baş naziri Nikol Paşinyanla fikir mübadiləsi aparıb və bu dəfə Kremlin sahibi Azərbaycan lideri ilə regional prosesləri müzakir edib. müzakirə edib. Müzakirələrin zamanı üçtərəfli anlaşmaların icrasına, regionda sülhün və sabitliyin təmin olunmasına, iqtisadi, ticarət və nəqliyyat, kommunikasiya əlaqələrinin bərpa imkanlarına eləcə də Avropa Birliyi Şurasının rəhbəri Şarl Əlmişerin vasitəçiliyi ilə keçirilmiş Brüssel görüşünün nəticələrinə diqqət yetirilib. Kremlin azırda sadalanan məsələlərin hər birisinə xüsusi əsaslıqla yanaşır. Çünki bu məsələlər ətrafında cərəyan edən proseslərin istiqamətləri Rusiyanın Cənubi Qafqazda geosiyasi təaliynini müəyyən edə bilər. Maraqlıdır ki, Kremlin hazırda Ermənistan cəmiyyətində Brüssel görüşlərinin nəticələrinə bağlı narazılıqlardan Rusiyanın regional mənəviyyələri çərçivəsində faydalanmağa çalışır. Belə ki, sonuncu Brüssel görüşündən sonra Michel'in verdiyi açıqlamalar Erməni toplumunda ciddi narazılıq doğurub. Ermənistan cəmiyyətində hesab eləyirlər ki, Mişelin öz açıqlamasında Artsağın yekun statusu və özünü təyin etmə hüququ barədə susması, rəsmi iravanın dağlı Qara Bağ məsələsi ilə bağlı Azərbaycanın bütün şərtlərini qəbul etdiyini göstərir. Rəsmil İrvanın Mişelə bu mövzu ilə bağlı iradlarından sonra Avropa Birliyi Şurasının növbəti dəfə açıqlama vermək məcburiyyətində qalıb. Ancaq bu dəfədə Ermənistan cəmiyyətinin ümidləri doğrulmuyub, çünki Avropa Birliyi Şurası Paşinyan hakimiyyətini qorumaq niyyətində düşməyib və Mişelin sadaladığı tezisləri eyni ilə təkrarlayıb. Təbii ki, Paşinyan hakimiyyətinə müxalif olan revanşist düşərlər kə bu vəziyyətdən öz siyasi məqsədləri üçün istifadə etməyə çalışır. Son məlumatlara görə, Köçəyən Sərksyən cütlüyünün rəhbərlik elədiyi Qara Qalanın sifarişi ilə Xankəndi və ətraf bölgədə yaşayan ermənilər kütləvi etiraz aksiyası keçiriblər. Aray Karudunyan və onun separatçı terrorçu dəstəsi Paşinyan hakimiyyətinə qarşı Xankəndi mitinqinin keçirilməsində xüsusi canpəşənganlıq eləyib. Erməni separatçıların təmsilçisi Babit Babayansa Rusiya sülhəramlı qüvvələrin müvəqqəti dislokasiya yolunduğu Xankəndi və ətraf bölgə ətrafında yaranmış vəziyyətin regional proseslərə təsirini şişirtməyə çalışıb. Babayansa verir ki, artçıq olmazsa Cənubi Qafqazın geosiyasi landşaftını ciddi şəkildə dəyişə bilər və dünya hətta nüvə savaşı təhlükəsi ilə qarşı-qarşıya qalar. Təbii ki, belə sərsim Giopaldi kombinasiyası yalnız separatçı Ermənnin ağlına gələ bilər. Babayan hələ də anlamaqda çətinlik çəkir ki, Cənubi Qafqazda Erməni faktoru artıq çoxdan öz əhəmiyyətini itirib. Artsaq uqubatından dünyanın nüvə müharibəsi təhlükəsi ilə üzləşə biləcəyi isə yalnız xəstə təxəyyülün məhsul ola bilər. Halbuki babayanın xəbəri olmasa da, Artsağın artıq çoxdan mövcud olmadığı da inkar edilməz reallıqdır və bu Cənubi Qafqazda 30 illik qeyri-sabitliyin sona çatmaq, yeni dövrün başlanması deməkdir. Məsələ ondadır ki, Artsaq artıq yoxdur. Ermənistanınsa var olub-olmayacağı indi erməni toplumundan deyil, məsələn rəsmi Bakının verəcəyi qərarlardan asılıdır. Ona görə də Erməni toplumu hazırda artsaq sayıqlamalarını bir kənərə buraxıb rəsmi Bakını Ermənistanın mövcudluğuna razı salmağa çalışmaq məcburiyyətindədir. Və bu məsələdə Ermənistan cəmiyyətinin Rusiyaya olan ümidləri də artıq tamamilə əhəmiyyətini itirib. İndi Ermənistan cəmiyyəti üçün siyasi gündəmi də Rəzim İravanın atacağı addımları da məsə Azərbaycan müəyyən eləyir. Ermənistan parlamentinin sədri Aren Simonyanın son açıqlaması da məzmunca bu reallığı təsdiqləyir. Revanşistlərin Sərt təhvil verilib ittihamına cavab verən Erməni spiker vurğuluyor ki, müxalifət düşərgəsi hazırda Ermənistan əhalisinin heç 2 faizi belə də seyləmir, çünki onlar reallıqdan uzaq tələblərlə və şüarlarla çıxış edirlər. Məsələn, mənim parlamentin sədri kimi Artsaqın heç vaxt Azərbaycanın tərkibində olmayacağı bəyanatı ilə çıxış eləməyə haqqım yoxdur. Hazırda danışıqlar davam edir. Ona görə də belə bəyanatlar qarşı tərəflə dialoqdan imtina eləmək demək olardı. Bu danışıqlar prosesini iflic eləyə bilər. Göründüyü kimi, Rəzim İravan revanşist müxalifətdən fərqli olaraq reallığa daha yaxın mövqe tutmağa çalışır. Böyük ehtimalla Rusiyanın ısrarlı və pozcu müdaxiləsi olmazsa, Paşinyan hakimiyyətinin rəsmi Bakı ilə anlaşması o qədər də ciddi problem yaratmaz. Ancaq Ukrayna səfasının və regionda Rusiya-Avropa Birliyi rəqabətinin nəticələri aydınlaşdıqca, Cənubi Qafqazda sülhün və sabitliyin təmin edilməsi qarşısında olan əsas əngellər əhəmiyyət itirə bilər. Dəli izləcilər, Azərbaycan da akkreditə olunmuş diplomatik korpusun Çələbəcərə səfər edən nümayəndələri arasında Rusiya səfiri Mikhail Boçarnikov da var imiş. Bu məlumat ölkənin Bakıdakı diplomatik nümayəndəliyinin Twitter səhifəsindəki məlumatdan bəlli olub. Xəbər verildiyi kimi səfərin məqsəd diplomatları Erməni işğalı dövründə torpaqlarımızda törətdikləri vandalizm faktları ilə əyani tanışlıq idi. Sözsüz ki, bu qəşəng xəbər Ermənlərin xüsusilə də onların revanşist radikal kəsiminin onsuz da təlx olan ovqatına bir az da soğan doğlayacaq. Təcişğaldan azad edilmiş ərazilərimizə Rusiya səfərinin ilk dəfə baş səfərməsi faktına görə yox, həm də cənab Boçarnikovun Erməni vandalizm faktları ilə tanış olmaq istəyinə görə, bunu da unutmayaq ki, Ermənlilərin görbə görülmüş atətin minus qrupunun hələ də həmsədr dövləti saydıqları Rusiya onlar üçün sıradan bir ölkə deyil, faktiki yeganə xilasçı, tarixi və çağdaş himayədar rolundadır. 30 illik işğal ortağıdır qatıldım ki, Kəlbəcəli rayonu 10 Noyabr 2020-ci il üs tərəfli kapitulyasiya sənəd əsasında 15 Noyabr 2020-ci ilə də boşaldılmalı olsa da, Putinın xarici ilə Bakı Ermənlilərə daha 10 gün mühlet vermişdi. Az sonra məlum oldu ki, bu vəhşi qəbilələrin nümayəndələri ikiayaqlı məxluqlar bizim növbəti humanizmimizdən də öz ənənəvi xəbisiniyyətləri üçün yararlanıblar. Çıxarkən onlara məxsus olmayan evləri yandırıb, hələzə təzə minalar basdırıblar. Azərbaycan xalqına qarşı digər irili xırdalı cinayətlər o sırada Kəlbəcərdə törədilmiş tunel qırğını da öz yerindədir. Şəhsi Şibotsaynikov sayəsində bilinmeyen bu kimi erməni vandallizmi və vəhşilikləri haqqında indi daha dolğun təsəvvürə malikdir. Başqa rayonlarımıza getsə, lap çox gerçəyi öyrənəcək, təbii ki, Çünki Azərbaycan atalar məsələnində deyildiyi kimi, çox yaşayan çox bilməz, çox gəzən çox bilər. Bu Rusiyaal diplomatın azad edilən ərazilərimizə birinci səfəri idi. Az öncə şeytanın qıçını sındıran Almaniya səfəri Wolfgang Manning kimi onun şüeyə də başa düşəyə bilmirik. Hər halda buna qarşı hüquqi, siyasi, mənəvi mane yoxdu. Rusiya ərazi bütövlüyümüzü tanıyırsa, hansı ki 22 fevral Moskva bəyannaməsi ilə bir daha bu dəfə Putin'in imzası ilə öz təsdiqini tapıb, niyə də Boçarnikov Şuşada da şəkil çəkdirməsin? Olmazsa belə onun xələfinin Şuşadan gecsiz Ermənlilərə atəşin bir privet göndərəcəyinə əminik.